İndi görək yəqin ki, bir saatdan, iki saatdan hər hansı bir xəbər olacaq. Qismət olacaq, ya vəkil məlumat verəcək, ya da ki, çıxaraq özüm məlumat verəcək. Konkret səbəb göstərilmədi. Amma düşünürəm ki, ya Qarabağ yürüyüşünə görə, çünki həmin yürüyüşdə mən də dinç qaydada iştirak etmişəm və özümü orada ifadə etmişəm. Bir də bir neçə gün bundan öncə müdafiə xətti insan hüquqları təşkilatı biz elan eləmişik dostlarımızla birgə. Artıq bir neçə hesabatımız yayılıbdır. Mümkün hesab edirəm ki, bu müdafiə xəttinin fəaliyyəti ilə bağlı bir təzyiq ola bilər. Yəni konkret bir motiv bəlli olmadığına görə, ona görə çağırışın səbəblərini dəqiqləşdirə bilmirəm, konkretləşdirə bilmirəm. Amma bəri başdan deyirəm ki, yəni insanlar bilsinlər, mən Qarabağ yürüyüşündə iştirak edərkən heç bir qanuna zidd hüquqla bir araya sığmanı hərəkətə yol verməmişəm. Orada baş verən bu və ya digər təxribatlarda nəinki iştirak, heç ümumiyyətlə müşahidə belə eləməmişəm, şahid olmamışam. Amma Azərbaycan hakimiyyətindən mən hər şey gözləyirəm. Ola bilər ki, hansısa dırnaqarası şahidi mənim üzümə qoyalar. Rüfət Səfərov mənə güya göstəriş veribdir ki, parlamentin daxilinə, inzibati binasına hücum edeyim və yaxud hansısa avtomobili, polis avtomobilini aşırım. Yəni, bəri başdan elan edirəm ki, bu kimi məsələlərdə hər hansı bir formada nə rolu, nə də iştirakım olubdur.